Bu yaxında bir Çomaraqlı rezonans yaratdı. Niyə? Orada siz Çomaraqlı iş görmüşsünüz ki, Hacı İsmayılovla David Upisaşvilini 37 ildən sonra onları görüşdürmüşsünüz. Bu kadrlar, mən deyim ki, internetdə partladı və bəlkə sizə nə qədər dua elədilər ki, o, bunu kim çəkibsə, Allah onun canını sağ eləsin ki, bizə çox gözəl bir görüntü bəxş elədi. Bu da baş vermişdi 2014-cü ildə, düzdürmü? 2014-də çəkmişim. Özə mən deyim ki, qarşı tərəfi, yəni David Upisaşviliyə xəbərdarlıq etməmişdi ki, yəni ona Hacı İsmayılov ora qəfil gəlmişdi, qəfil, yəni o bilmirdi, elə deyilmi? Davidlə biz danışdıq, getdiyi çəkilişə, deyik ki, bəs o filmləri, Rasim Ocaqov haqqında film çəkirik. Və o da çox məmnuniyyətlə razılıq verdi, biz getdiyi görüşdük, mən onu dedi, harada çəkəydim ki, əlbə bu parkda çəkərik. Orada da artıq mən qərara gəlmişdim, necə çəkəcəyik onu. Ona görə də, məsələn, Hacı İsmayılova dedim ki, bəs görüm. Gizlən. Kolun arxasında saxladım. Sonra Davidi biraz belə bir hündür yer var idi orada, bir deməli eyvana oxşar bir yer parkın içində. Dedim ki, siz burada dayanın, biz istəyirik həmin epizodu biz çəkək. Mən indi assistenti buraxacağam oradan. Yəni, siz həmin dialogu deyin. Yaxşı, iki dəfə buraxdım assistenti. Üçüncü dəfə artıq motor gedəndə Hacı İsmayılovu buraxdım. Və o tarixi kadrını alındı və hətta deyim ki, David Upisaşvili özü zəhk də buldu mənə və dedi ki, mənim adımdan təşəkkür bildir rejissor Upisaşvili və Hacı İsmayılova. Bu dönə-dönə tapşırdı. Çünki o kadr onun özündə duyğulandırdı, yəqin ki, çoxdan da baxmırdı. Mən onu hissəni göndərdim deyə ona təsirlənmişdi. Ну что, меня устроили, видишь? Видишь, да, видишь. А я не ожидал тебя здесь, в милиции. Спасибо Расиму, а? Да, да. Что мы так подружили друг друга? Не говори, не говори. Ты назвали, а? Пане Джарадан Дашкалир. Ай, бери бах, бери бах. Пенджерадан Дашкалир. Ай, бери бах, бери бах. Xumar gözdən yaş gəlir, ay bəri bax, bəri bax, ay bəri bax, bəri bax, ay bəri bax, bəri bax. Спасибо вам, друзья, что меня это устроили. Спасибо вам. Я не ожидал, я не ожидал. Да. Ой. Здравствуй, дорогой. За дружбу. За дружбу. За дружбу азербайджанского и грузинского народа. Давай поцелуем. Сахов, Геннадьевич.